sabahınız bir daha xeyirli olsun. Günə doğrunu izləyirsiniz Ayır və Şəkinin efirində və Sədaqət və mən sizin qarşınızdayıq. Qonaq bölümünə start vermişik. Qonaq bölümümüzdə isə çox maraqlı bir mövzuya toxunacağıq. Uzun müddətdir ki, biz bu mövzuya toxunmuruq. Turizmlə danışacağıq, turizmin inkişafından danışacağıq. Xüsusilə artıq havalar soyuyub, qış mövsümünə start verəcək mən deyərdim. Və bu mövsümdə bəs turizmi necə inkişaf elətdirmək olar? Necə turist axınını cəlb eləmək olar? Turist axınına səbəb olmaq olar? Bu barədə müzakirələrimiz olacaq. Təbii ki, qonağımızla bərabər. Qonağımızsa Şəki şəhəri Turizm və İnformasiya Mərkəzinin direktoru Nəsib İmaməliyevdir. Sabahınız xeyir olsun, xoş gəldiniz sizə. Sabahınız xeyir olsun, salamlayırıq sizi. Təşəkkür edirik ki, vaxtınızı ayırdınız və studiyada qonağımızsınız və mən əminəm ki, maraqlı söhbətimiz olacaq. Çünki proqram başlamamışdan əvvəl söhbətimiz oldu və çox maraqlı fikirləri var Nəsib müəllimin. Mən istəyirəm ki, əvvəlcə danışaq, indi mən söhbət açdım. Havalar kəskin dəyişib, biz çox vaxt deyirik ki, problemlər başladı, hansı problemlər olacaq, amma bununla yanaşı təbii ki, turizm də bizim üçün həmişə prioritet məsələ olaraq qalır. Qış turizmini ümumiyyətlə Azərbaycanı götürsə, regionlar arasında bölüşdürsə, hansı regionlarda daha çox inkişaf var qış turizmi ilə bağlı olaraq? Ya, qış turizmi ilə bağlı, mən deyərdim ki, ölkəmizin şimal regionu olan Qusarda, artıq bilirsiniz ki, Böyük Şahdağ kompleksi istifadəyə verilmişdir. Orada, yəni, həm yay turizmi üçün, həm qış turizmi üçün böyük potensial imkanlar var. Mən bu yaxında yenə xaricilərlə orada oldum. Artıq orada qış turizmində böyük, belə deyək ki, hazırlıq işləri gedir. Yəni, xizək turizmi daha doğrusu. Xaricilərlə deyəndə hansı ölkədən gəlmişdilər, bax o qonaqlar? Yəni, Avstriyadan var idi, Almaniyadan var idi. Mənim Alman dili üzrə mütəxəssisəm, tərcüməçiyəm. Yəni, mən əsasən Almanlarla işləyirəm. Və deyək ki, ikinci bir regionumuz, böyük regionumuz Qəbələ, orada da dağ turizmindən bağlı artıq böyük işlər görülmüşdür və belə deyək ki, dağ turizminə və qış turizminə eyni zamanda hazırdırlar. Və onlardan başqa, yəni mən deyə bilərim ki, ta Sovet dönəminə olan praktik təcrübəyə görə deyə bilərim. Amma ikinci region Şəkidir, yəni Azərbaycanda turizm üçün ikinci böyük region Şəkidir. Yəni, burada da böyük potensial imkanlar var, yəni qış turizmini inkişaf etdirmək üçün gözəl dağlarımız var, qarımız var, bütün təbiətimiz var, floramız var, faunamız var. Çox təəssüf ki, hələ biz bu şeylərə hazır deyilik. Ancaq yenə maraq var, belə deyək ki, bu yaxınlarda biz, yəni bir turizm şirkətinin xahişi ilə Yaponiyaya biz bu əraziləri çəkib göndərmişik. Dağ turizmindən bağlı çox maraqlanırlar Yaponlar və mənə elə gəlir ki, daha yaxşı olar bu şeylər ki, biz gələcəkdə qış turizmini, eyni zamanda dağ turizmini burada inkişaf edək. Ümid edirik ki, belə olacaq və bizim üçün çox xoşdur ki, o Yaponiyada maraqlanırlar və tur agentlikləri var ki, onlar maraqlanırlar bu işlə təşəbbüskardırlar və xahiş edirlər ki, o mənzərəni artıq çəkib göndərək. Bəli, təkcə onlar yox, hətta Almanlar da onu, bunlar Asiya ölkələrdir, Avropa ölkələrindən də maraqlı. Biz orada çəkilişə gedəndə, biz orada iki xarici turistə də rast gəldik. Dağdan düşürdülər, dağa qalxmışlar gəzmək üçün, oradan düşürdülər. Yəni, bizim üçün də çox gözəl bir orada şans oldu ki, biz onları da çəkilişə götürə bildik və bir daha turistlər, yəni onu izləyən turistlər əmin oldular ki, yəni bizim dağlarımız, belə gözəl dağlarımız var, yəni gəzmək üçün, həm də qış turizmi üçün böyük imkanlar var. Bir də turistləri cəlb eləmək üçün hansı tədbirlər, hansı işlər görülür? Turistləri cəlb eləmək üçün bizdə indi bu yay ərzində musiqili proqramlar təşkil olunmuşdur, yəni Mədəniyyət Turizm Şöbəsi tərəfindən. Eyni zamanda bu bizim Mədəniyyət və Turizm Nazirliyin bilavasitə, belə deyək ki, təşəbbüsü ilə olan bir layihə idi, həyata keçirilirdi. Və təbii ki, bizdə hər ildə çox müxtəlif beynəlxalq tədbirlər keçirilir, müəyyən layihələr həyata keçirilir, festivallar həyata keçirilir. Musiqi festivalıdır, İpək festivalıdır, Şirniyyət festivalıdır. Siz bilirsiniz ki, bu il yəni Azərbaycanın ən gözəl regionu olan Şəki bütün Türk dünyasının paytaxtı elan olmuşdur. Yəni, bu bütün dünyada əs-səda doğurmuşdur və biz bunun yenə şahidi oluruq ki, gələn turistlər bu şeyləri görürlər ki, lövhələri görürlər ki, 2016-cı il Şəki Türk dünyasının mədəniyyət paytaxtı. Onlar onun tərcüməsini bilməsə də biz onu eləyirik və onlarda da doğrudan da maraq yaranır ki, yəni belə bir qədim diyar var, belə bir qədim diyarın paytaxtı, yəni Türk dünyasının paytaxtı seçilməsi elə bilməsə də deyilir.
belə bir məsələ var da. Yəni biz Şəkidə yaşayırıq və ümumiyyətlə Azərbaycanı mən nəzərə alacağam. Azərbaycanın turizm potensialı çox genişdir və biz bundan istifadə edə bilərik. Və bəzi insanlar ola bilər ki, onlar deyirlər ki, onsuz da var bu bizdə. Yəni bu sərvətlər var bizdə. Nə ehtiyac var bunu belə reklam eləməyə, bir daha yəni söyləməyə bunu. Yox, amma belə bir şey var. Megapolislər var, Sədaqət həmişə deyir, megapolislər var. Yəni onlar öz adını deyiblər. Məsələn, ölkələr var ki, biz artıq deyirik ki, uşaqlıqdan etibarən deyirik ki, mən istəyirəm ki, bir dəfə də olsa Fransada olun, bir dəfə də olsa. Yəni onun o reklama ehtiyacı yox, çünki bu artıq bir möhürdür. Amma Azərbaycanı da biz o səviyyəyə gətirməliyik. Yəni bu sadəcə olaraq mədəniyyət işçisindən asılı olan bir məsələ deyil. Sualıma mən gəlmək istəyirəm ki, bax ola bilər ki, yəni siz bu sahədə fəaliyyət göstərirsiniz. Mən deyərdim ki, vəzifə borcunuzdur ki, bu işləri görəsiniz. Biz kütləvi informasiya vasitələri kimi bu işi görməli, daim bu barədə məlumatlar verməli. Bəs o sıravi insanlar var ki, vətəndaşlar var. Onlar nə etməlidirlər? Onların da təbii ki, bu işdə bir payı olmalıdır. Təbii ki, biz elə bir məkanda yerləşirik ki, Şəki, yəni həmişə turistlərlə Şəki əhalisini demək istəyirəm, həmişə turistlərlə rastlaşır. Bu hətta bizdə, mən deyim ki, 1980-ci ildə Şəkidə Turizm Agentliyinin bir filialı açılmışdır. Yəni, Şəkidə bu turistləri həmişə görmək mümkündür. Və çox təbii ki, xarici turistlər də bunları həmişə qeyd edirlər ki, sizin əhalisiniz çox qonaqpərvərdir, çox gülər üzdür. Yəni, bu qonaqpərvərlik, gülər üzdür və turistlərə bir, deyək ki, ruh verir ki, bu şəhər haqqında, bu insanlar haqqında getsin, öz ölkələrində danışsınlar və dostlarına məlumat versinlər. Biz onları hər zaman şahidiyik, bizə yazırlar yenə də, WhatsApp-la yazırlar, e-mailə yazırlar ki, biz Şəkidə aldığımız təəssüratları heç vaxt da yaddan çıxarda bilmirik. Yəni, və bir də mən həmişə öz insanlarımıza bir şey arzulayıram ki, şəhərimizə həmişə gözəl saxlayaq, təmiz saxlayaq. Yəni, xaricilərin çox diqqət yetirdiyi sahələrdən birisidir. Çaylarımızı təmiz saxlayaq, şəhərimizi təmiz saxlayaq. Şəhərimiz təmiz olsa daha gözəl olacaq. Və bir məsələ var ki, o yolun ortasında bəzi yerlər var ki, o çox tarixi əhəmiyyətli bir yerdir. Bəli, bəli. Yəni turist gəlib mütləq ora gedəcək. Bəli, orada bəli. Yolun ortasında hər hansı bir iri buynuzlu, xırda buynuzlu heyvan gəlir. Hələ heyvanlara rastlanır. Yəni o bəli, onlar bizim neqativ hallarımızdır. Ancaq biz onunla bərabər yenə ruh düşündüyü olmamalıdır. Biz daha irəliyə getməliyik, çünki bu şəhər bizimkidir, bu ərazi, bu region bizimkidir. Onun inkişaf etdirilməsi bizdən asılıdır. Yəni bu şəhərin saxlanılması biz insanlardan asılıdır. Yəni bizim, belə deyək ki, bizim o 9 mərtəbə adlandırdığımız o Çələb xandan yuxarı bizim belə tarixi bir məkanımız hesab olunur. Məkanımız hesab olunur və biz bu ərazini həmişə diqqətdə saxlamalıyıq. Bizim turistlərin, belə deyək ki, gələn turistlərin 90%-dən yuxarı bu ərazilərə mütləq baş çəkir və belə deyək ki, kiş istiqamətində baş çəkir. Yəni biz bu ərazilərimizi həmişə nəzarətdə saxlamalıyıq, həmişə təmiz saxlamalıyıq, küçələrimiz təmiz olmalıdır. Bax, az əvvəl Zümrüd məlumat verdi ki, ölkəmiz haqqında Avropa ölkələrində çox yüksək fikirdədirlər və artıq yavaş-yavaş Azərbaycan turistik məkan kimi də tanınır. Mən bunun faktiki sübutunu 2 gün öncə yəni gördüm, şahid oldum. Biz də belə yazışırıq və çalışırıq ki, məsələn, Avropa ölkələrindən birində olan, məsələn, İtaliyada olan bir insan mən düşünməzdim ki, Azərbaycanda olub, Azərbaycan mətbəxini elə bilir və ətraflı məlumat verir. Hətta mənim özümə məlumat verir və deyir ki, gələndə, məsələn, nə vaxtsa gələndə biz Azərbaycan mətbəxini yeməyə bişirəsən, çünki biz sizin yeməkləri çox sevirik. Bu birbaşa, məsələn, festivallar keçirilir, yemək festivalları, birbaşa onunla bağlıdır. Yəni, gəlir, görür, maraqlanır. Təbii ki, bu yaxında məndə bir maraqlı fakt oldu. 3 nəfər Alman turisti, mən Bakıdan onları aeroportdan qəbul edəndə, bunlar Azərbaycan kuxnası haqqında çox maraqlandırlar. Yəni, deyirlər ki, biz həqiqi Azərbaycan kuxnası yeməyisi. Avropa kuxnası təbii ki, onlara məlumdur. Və biri qayıtdı mənə belə dedi ki, Nəsib bəy, mən Şəkidə biti yemək istəyirəm. Yəni, Azərbaycanda birinci dəfə olur, çox maraqlıdır. Deyir, mən Şəki bitisi yemək istəyirəm. Dedim, bizim üçün problemdir. Yəni, biz Şəkiyə gələndə, yəni, hamısı tanıyırlar restoranda. Birisinə sifariş elədim ki, çox gözəl bizə bir biti saxlayın. Yəni, bizim bu qədər heyətimiz var. Yəni, çox sağ olsunlar, çox gözəl bizi qarşıladılar. Və gedəndə də çox böyük təəssüratla getdi. Yəni, biz Şəki bitisi ilə bilir. Çox burada sonra Şəki pəyə aldılar. Bunlar hamısı bilirsiniz, reklamlardır. Və sonra mən ondan soruşdum ki, Kristina xanım, siz bunu haradan bilirdiniz? Deyir ki, mənə dostum danışır ki, Azərbaycanın belə bir regionu var, belə bir kuxnası var. Görürsün, bu böyük bir reklamdır. Yəni, biz o kağız üzərində olan reklamlardan kənar çıxırıq. Artıq bir canlı reklama çevir. Bu, qulaqdan qulağa gəzən artıq Azərbaycanın şanlı şöhrətidir. Belə bir məsələ var, Sədaqət o İtaliyalı, mən nə deyim artıq, dostundan danışdı. Amma belə bir məsələ var ki, bax, Avropa ölkəsində yaşayan Kristina xanım söylüyürsünüz siz.
onlar başqa bir mühitlə, başqa bir aurada yaşayırlar. Mən nəyi nəzərdə tutmaq istəyirəm? Onlar daha belə sosialdırlar, daha çox danışırlar, söhbət edirlər. Yəni onlar üçün utanmaq məsələsi yoxdur. Bütün sahələrdə yəni, olan suallar olur. Mən onun, bəli, Azərbaycanda mən təbii ki, hamının adına danışa bilmərəm. Biraz yəni sədd qoyulur. Biz deyirik qonaqpərvərik, vətənpərvərik, belə güləriz, qarşılayırıq, amma məsələn, o kompüter arxasında əyləşib dünyanın başqa bir ölkəsində olan bir insanla danışmağa biraz ara bir, yəni bəzi insanlara tərəddüd eləyirlər. Amma bu fikir mübadiləsidir. Yəni bunu eləmək olsa, məsələn, İtaliyada və yaxud hansı dünyanın hansı ölkəsindən olan bir insanla danışsan, hətta ola bilər ki, Skype vasitəsilə onu hazırlayıb göstərmək olar. Beləcə onun marağı yarana bilər. Yəni biz onu söyləməsək belə onun artıq Azərbaycana marağı var. Bir qalır ki, onun ətrafında olan insanları da, yəni mən deyərdim ki, bizim görməyə az işimiz var. Çünki onlar özü maraqlıdılar artıq. Azərbaycan. Onlar artıq gəliblər, görüblər, öyrəniblər, ətrafında olan insanları bir-bir Azərbaycana göndərirlər. Bəli. Bilirsiniz, bir dənə fakt deyim. Mən 2011-ci ildə Azərbaycandan 3 nəfər nümayəndə yerdim. Cənub Koreyada, Seul şəhərində böyük bir turizm sərgisində oldu. Yəni Azərbaycan birinci dəfə çıxış edirdi belə bir şey. Və ondan sonra biz hiss elədik ki, Azərbaycana elə bil ki, Koreyadan turist sayı artdı. Yəni bizim nazirlikdən nümayəndə var idi, başqa bir sahədən nümayəndə var idi. Bir regionlardan mən idim. Mən də reklamlarla getmişdim. Və bu gün də onlar elə bil ki, həmin ənənəni davam elətdirirlər turist axını. Yəni davam eləyir, orada şəkillər çəkdirdi, yazışmalar oldu. Bu gün də onu hiss edirik ki, Koreyada bizə turistlər gəlir. Yəni Azərbaycan haqqında yəni heç məlumatları yoxdur belə. Avropanın özündə belə məlumatlar yoxdur. Əslində ölkəyə turist cəlb eləməyin bir çox üsulları var, bir çox yolları var və bunlardan istifadə edirik. Məsələn, bax mən çox sadə bir misal çəkəcəm. Bu Madagaskar animasiya filminə baxandan sonra Madagaskar adlı ölkəni tanıdılar və bütün turist axını ora getməyə başladı və onların təbiəti ilə maraqlanmağa başladılar. Oradakı, orada yaşayan heyvan aləmi ilə maraqlanmağa başladılar. Yəni biz də belə böyük iri miqyasda məncə işlər görməliyik. Təbii ki. Bax, bu günlər bizim regionu götürsək, Azərbaycanda ən zəngin regiondur. Bu nə ilə bağlı? Məsələn, Böyük Qafqaz Albaniyası ilə bağlı. Yəni bizim hər bir yaşayış məsələmizdə Böyük Qafqaz Albaniyasının izləri görürüz. Belə deyə. Yəni maraq çoxdur. Bu yaxında sizin televiziya əməkdaşlarından biz bir çəkiliş apardıq. Bir deyizdə. Şəxsən mən şəkil olur. Bir şəkili ki, mən o Alban məbədin qalıqlarını görməmişim. Bütün regionumuzun hər yerində var. Belə deyək, qonşu regionlarda var, Qaxda var. Qəbələ paytaxt olub Qafqaz Albaniyası. Yəni bunu biz ayağa qaldırmalıyıq. Biz artıq deyək məhv olan, yəni dağılmaqda olan abidələrimizi ayağa qaldırmalıyıq. Bu gün turisti Şəkidə saxlamaq üçün böyük bizim imkanlarımız var, potensialımız. Marşrutlar düzəldə bilərik. Yəni yeni-yeni marşrutlar yarada bilərik. Həm coğrafiya ilə bağlı, həm tarix ilə bağlı, həm belə deyək ki, bizə hər bir potensial var. Tarixi turizm var, gənclik üçün turizm var, dağ turizmi var, bütün sahələr. Nəsbəl, mən düşünürəm ki, təbii ki, özümün subyektiv fikridir bu. Gəncləri, yəni gənc könüllüləri bu işə daha çox cəlb eləmək lazımdır. Təbii ki. Yəni, məsələn, onlara bir tapşırıq olaraq, gənc uşaqlardırlar, boş vaxtları çoxdur. Bir tapşırıq verirsən ki, get, sən özün tap, özün araşdır. Hərə özü, məsələn, o sizin o dediyiniz turları təşkil eləsə, onların arasından biri seçilsə, belə baxanda, yəni mən tək burada otururamsa, mən necə 10 dənə yerə çata bilərəm? Lazım olar ki, könüllü ola bilər, bəli. İşçilər olsun. Onlar getməlidir, araşdır. Yəni bir yerdə oturmalı deyillər. Gedib araşdırıb özləri o sxemi cızmalıdılar ki, sizə daha rahat olsun ki, qonağınız gələndə ora aparasınız. Çox gözəl bir fikirdir. Yenə bir fakta qayıtmaq istəyirəm. 2013-cü ildə cənab prezidentin belə deyək ki, bir tövsiyəsi ilə Avropadan bir xanım gəlmişdi, ekspert gəlmişdi, turizm iqtisadiyyatı üzrə professordur və bizim hakimiyyətin başçısı hörmətli xan müəllimin təşəbbüsü ilə olan məsələdir. Mən biz burada 20 gün deyək ki, monitoring keçirdik. Yəni bütün ərazidə olan biz o belə deyək tarixi abidələrə baxış keçirdik, istirahət mərkəzlərində, mehmanxanalarda vəziyyətlə, yəni orada kadrlarla bağlı, yəni bütün sahələr üzrə monitoring keçirdik və biz qalxdıq, gələrsən, görəsən qalasın. Çox möhtəşəm bir qaladır, həqiqətən bir tarixə malik bir qaladır və biz o qalada, yəni o dayandı, o həmin qalanın lap yuxarısında dayandı Almaniyanın, orada həmin bir xanımla və ya kimlənsə tanışan, dedi mən gözəl bir yerdəyəm, gözəl bir abidəyəm. Mən də oradan qürur hiss keçirdim. Çox ki, möhtəşəm bir qalada, bu artıq Almaniyayla danışır. Və sonra biz toplantıların birində, yəni dövlət səviyyəsində
bəzi məsələləri həll edəndə o xanım qeyd elədi ki, siz həmin Alban məbədini, həmin gələsən görəsən qalasını ayağa qaldırmaq üçün gənclərdən istifadə edirsiniz. Sizin fikrinizə gəlirəm. Necə? Yəni gənclər ora belə deyək ki, reklam eləməlidir. Müəyyən marşrutlar cızmalıdır, o dağılan daşları ayağa qaldırmalıdır, üst-üstə qoymalıdır. Təbii ki, onlar orada təmir işləri apara bilməzlər, ancaq orada müəyyən qədər səliqə səhman yarada bilərlər, o abidə haqqında artıq necə deyərlər, reklamlar yarada bilərlər. Yəni, bu bizim tariximizdir. Mən bir misal dedim, yəni belə bizim abidələrimiz çoxdur. Aydın Bulaqda var, Daş Bulaqda var, Bideriz kəndində var, Başçüngür kəndində, yəni bizim hər bir ərazimizi haradasa axtarsan, araşdırma aparsan, tarixi abidə var. Fazıl kəndində yeraltı labirintə gedirsən, dəhşətə gəlir xarici. Xaricilər artıq İngiltərədə kitab çap olunur. Böyük səyahətçi varmaq xeyliyordur. Yəni o gün kitabı, həmin kitabdan mənə səhifə göndərib. Fazıl kəndindəki labirintə böyük qiymət verir. Böyük bir tarixdir. Bizə adi bir gəlir, amma bu böyük bir tarix. Biz bunu ayağa qaldırmalıyıq. Burada da yeni gənclərdən istifadə edilir. Oranın ətrafını təmizləmək, o daha belə deyə ağac əksin o abidənin böyrünə, nəsə bir yaşıllıq yaratsın, nəsə orada eksotika yaratsın ki, turist gələndə oranı daha çox çəlməlisin. Əslində, bu gənclər sahədə kütləvi informasiya vasitələrinin öhdəsində çox böyük iş düşür və mən əminəm ki, yəni biz öz... Oradan da çəkilişlər olur təbii ki. Sonra yenə bir fakt deyim, ardısa bu gün də davam edir, cənab prezidentin ölkəmizi tanıyaq. Mən əvvəllər onu, birinci dəfə mən onu həyata keçirmişəm Şəkidə və bütün Azərbaycanın regionundan olan deyək ki, min nəfərə yaxın şagird həmin labirinti gördülər və hətta orada çox belə deyək, maraq var idi və şagirdlərin əllərində dəftər, ruşka mən gördüm, yazırdılar tarix. Yazırdılar ki, yəni bu nə olan bir şeydir, yəni başqa regionda yoxdur, həqiqi mənada yoxdur, bəlkə də Füzuli rayonunda bir azıq mağarası var, belə ki, qazıntı işlər və Naxçıvanda ola bilər, belə bir şey. Amma Azərbaycanda, yəni bu şimal-qərb regionda, yəni bu qazıntı, yəni belə bir labirintin olması yəni, bir, unikal bir şeydir. Ölkəmizi tanıyaq layihəsi çox böyük təşəbbüsdür. Çünki elə onlar şagird və uşaq yaşlarından bilirlər ki, ölkəmiz necədə ölkəni qarış-qarış gəzirlər və gələcəkdə artıq onlar ölkəni kifayət qədər tanıda biləcəklər, təbliğ eləyə biləcəklər. Məncə, bu sayda biraz öncə mən toxundum ki, yəni daha utancaq olurlar. Yəni, mən deyərdim ki, neçə yaş deyək? 18 yaşından 30 yaşına kimi olan insanlar, mən oğlan qız fərq eləmir, hər iki tərəfi nəzərdə tuturam, daha utancaq olurlar və kimləsə kontakta girməyə, kimləsə söhbət eləməyə biraz çəkinirlər. Amma o məktəb yaşında olan uşaq daha belə, mən deyərdim ki, qanı coşur deyənə, çılğın olur deyənə, onun üçün fərqi yoxdur. O deyir ki, mən yazım, yəni mən bunu bilirəm, kimləsə paylaşım, yəni o uşaqlardan istifadə eləmək olar, bu yönü bilir. O özü öyrənir, o sizin dediyiniz labirinti fazil kəndində olan labirinti öyrənir və öz dostuna deyir, mütləqdir ki, onlar dil biliyi öyrənmək üçün başqa ölkələrdən olan dostları var. Ona deyir, onda maraq oyanır, o gələ bilər bura. Və əsas məsələ, mən yadımdan çıxmamış söyləyim, Nəsib müəllimin də buradadır, onun da sözü, mən ümid edirəm ki, o da təsdiqləyər bizi. Buradan müraciət edirik, xüsusilə Şimal-Qərb bölgəsində, xüsusilə Şəkinin kəndlərində sakinlərə ki, hansılar ki, bizi izləyirlər. Öz kəndinizə daha diqqətli yanaşın. Belə deyərdim, qarış-qarış gəzin. Əgər sizin üçün maraqlı olan, diqqət cəlb eləyəsi bir məkan varsa, bir abidə nəzərinizə çatıbsa və yaxud da o bərpa olunmalısa, mütləq şəkildə Turizm və İnformasiya Mərkəzinin direktoru Nəsib müəllimə müraciət eləyin. Əgər müraciət eləyə bilməsəz, ARB Şəkiyə müraciət eləyin. Artıq bizim məkanımızı hər kəs bilir, çox rahat bir yerdə yerləşirik. Gəlin bizə müraciət eləyin, bizimlə bərabər Nəsib müəllimlə əlaqə saxlayaq və tez bir zamanda o məkan əgər əhəmiyyətlidirsə, turistik cəhətdən bizim üçün əhəmiyyətli olacaqsa, vacib olacaqsa, gedək oranı araşdıraq, gedək o çəkilişlər eləyək və tanınması üçün biz də əlimizdən gələni eləyək. Çox sağ olun. Mən yenə, bizdə o qədər maraqlı faktlar var Dansın, ki... Dansın, bizim üçün çox maraqlıdır. Yəni, bir dəfə biz ofisdə, yəni Turizm İnformasiya Mərkəzində əyləşmişdik, iki xanım gəldi İspaniyadan və bunlar Şəkidə abidələrlə maraqlandı, orta zəlisdəki Alban məbədinə maraqlandı. Mənə çox maraqlı gəldi ki, bizim şəkillərin bəlkə də 99% həmin Alban məbədindən xəbəri yoxdur, amma İspaniyadan gələn iki xanım deyir, biz getmək istəyiriz, Zəlzikəndə Alban məbədi var. Və mən uşaqlara xahiş elədim ki, işçilərə xahiş elədim ki, bir taksi tapsınlar, bunları aparsınlar, gətsinlər, qoy baxsınlar, gəlsinlər. Yəni, mən çox məmnun oldum və mən özüm də o ərazidən olduğum üçün və həmin abidə haqqında məndə də təəssürat yarandı ki, necə yəni bu abidə təmir olunmasın. Doğrudan çox qədim abidədir və mən onun haqqında bir neçə yazmışam.
şükürler olsun artık bu dövlət proqramına salınıb. İndi nə vaxt bu həyata keçiriləcək o deyə bilmirəm. Amma 2019-cu ilə qədər orada nəsə olmalıdır. Yəni mən belə deyim ki, bir faktdır. Yəni mən bir dəfə Macaristandan iki yəni ər-arvadla işləməli oldum. Onlardan biri Alman deyil bildiyimə görə. Bu da mənə xahiş elədi ki, Zərzədə Alban məhəlləsi var. Küngürdə Alban məhəlləsi var. Biz ora getmək istəyirik. Mən apardım da, oradan da çox məmnun oldular. Və Daşbulaqdakı Alban məhəlləsi. Yəni ekspert də gedib ora, xaricilər də gedib. Yenə deyirəm ki, biz şəkillərin hələ özümüzün çoxsunun xəbəri yoxdur. Çünki çox vaxt belə məişət problemləri, xırda problemlər var, onlarla məşğul oluruq. Amma yəqin ki, sədaqət də məni təsdiqləyər ki, nə qədər problem olursa olsun, həftə ərzində onsuz da işləyirsiniz. Özünüzə bir gün ayırın və ailəncə, yəni ailəli sizə uşaqlar varsa mütləq bir gün ayırın və o bir gün ərzində, yəni özünüz üçün belə marşrutlar çalışın ki, cızasız. Xüsusilə Zəyzidə əvvəli ola bilər, Orta Zəyziddən biz danışdıq, Aydın Bulaqdan danışdıq, müxtəlif kəndlər. Çünki var, bir deyiz kəndi var, yəni var, var belə ərazi. Və hər birində də mütləq şəkildə bir abidə var, tarixi əks etdirən bir məkan var. Özünüzə marşrut cızın və il ərzində planlar ola bilər, əvvəlcədən planlaşdıra bilərsiniz. Həftənin bir günündə ora yollanın və əmin olun ki, o həftə ərzində, yəni gələn həftə ərzində işiniz daha yaxşı gedəcək və bu, mən deyərdim ki, baş açıqlığı olacaq, daha rahat bir şəkildə olacaq və xüsusilə bizi dinləyənlər bəziləri də var ki, söyləyirlər ki, İnsanlar Türkiyəyə gedir, Bodruma gedir, Antalya istirahətə gedir, amma bu istirahətlərinizi saxlaya bilər. Çünki Antalyaya gedəndə sizin qarşınıza bir nəfər çıxa bilər, soruşa bilər ki, haradansa, sənin yaşadığın məkanda hansı abidə var, sən orada susacaqsansa, heç o Antalyaya getmə. Təbii ki, bu günlərin biz adlara baxanda hətta, biz görürük şəkildəki bəzi adlar ölkəmizin digər regionlarındakı adlar. Hətta Türkiyədə də belə adlar. Oxşa, bəli-bəli. Deməli, burada tarixi əlaqələr var. Mən bir daha öz yalım var. Ləhcələrdə də var. Yəni belə deyək ki, bəli, elə Naxçıvanın Ordubad ləhcəsini götürək şəkilək. Biz burada ziyalılarımızın da üzərinə müəyyən qədər üzr istəyirəm yük qoymalıyıq ki, ziyalılarımız da bu işdə daha çox fəal olsun. Və müəllimlərimiz bu işdə daha çox fəal olsun. Yəni biz tarix, coğrafiya dərslərində müəyyən mövzularla kifayətlənməməliyik. Tariximizi biz şagirdlərimizə daha ürəkdən təbliğ eləməliyik. Çünki gələcək, yəni bizim gələcəyimizdir şagirdlərimiz, bizim gələcəyimizdir. Onlar bizim yolumuzu davam elətdirəcək. Şərt deyil ki, getsin hansısa, ardasa bir turizm işçisi çıxacaq gələcəkdə, turizm mütəxəssis olacaq. Yəni bu bizim vacib. Bilirsiniz, bu tarixi biz dünyaya, başqa ölkələri göstərmək bizim borcumuzdur. Həmişə onu deyirəm, bir mütəxəssis kimi, bu bizim borcumuzdur. Yəni, biz onu eləməsək, heç kim gəlb bizim əvəzimizdən onu eləməyəcək. Hətta qonşu regiondan onu eləməyəcək. Biz burada eləməyəcək, biz vətənpərvər olmalıyıq. Mən bayaqdan bir əlindən keçir ki, bu məqamı da söyləyim. Əli və Nino filmi Amerika Birləşmiş Ştatlarında nümayiş olundu və daha sonra bizim kinoteatrlarda biz getdiyi onu izlədik. Azərbaycanın iqlimi o dərəcə gözəl təqdim olunmuşdu ki, yəni mən valeh oldum, dəfələrlə o görüntülərə baxardım və doğrudan böyük təşəbbüsdür ki, onu rejissiyorlar o şəkildə çəkib veriblər. Yəni, Azərbaycanda kinoların çəkilməsi də məhz o sahələrin bilməsində, yəni bərabər bu işlərin təbliğ olunmasında kinoların çəkilməsində birbaşa rolu var. Mən belə fikir yaşayıram ki, doğrudan da İndi bu dəqiqə Amerika Birləşmiş Ştatlarının həmin filmi izləyənlərin əksəriyyəti Azərbaycana gəlmək istəyəcəklər və yeni işlər görmək istəyəcəklər. Bəli, bizim nostalji filmlərimiz var, hansı bizim Şəkər ərazisində çəkilən filmlərimiz var. Gör, necə gözəl və təbii alınır. Ona hər bir baxan şəxs yəqin istər, bizim dilimizə anladı, anlamadı belə. Ona maraq göstərdi, bu halda çəkilir. Belə bir karvansarada həm ticarət, həm ziyarət. Mən ötən dəfə televiziyanı açıram, o filmi izlədim. Ona hər dəfə baxanda insan orada belə qürür hiss edir. Bəli. Yəni, həm də tarixdir ora. Karvansaray elə belə dörd, dünyanın heç yerində belə möhtəşəm karvansaray. Orada deyirlər ki, kebabları çəkir, söyləyir göz yezinəsinə. Bu boyda abidəni siz görün eynəmsiz, amma o da cavabını verir. Təbii ki, turist gəlb eləmək üçün həmçinin orada yeməklər də təqdim olunmalıdır, mətbəx də təqdim olunmalıdır. Orada kompleks reklam gedir, belə deyək ki. Həm insanların orada dialekti nəzərə alınmalıdır, həm kuxnası nəzərə alınmalıdır, həm tarixi abidəsi nəzərə alınmalıdır. Yəni, bu bütün kompleks şəkildə olan bir reklamdır. Bu bir misal şəkildir. Hələ bu bir misaldır. Belə milyonlar, mən deyərdim ki, misallar var və Azərbaycan, yəni xalqımızın hər bir nümayəndəsinin, Nəsib mən biraz öncə biraz belə tərəddüd elədi ki, o yaşlıların, ziyalıların üzərinə yük düşür, bəli düşür.
Eyni zamanda mən deyərdim ki, valideynlər və nənələr, babalar onların üzərinə yüksür. Çünki mən xatırlam uşaq vaxtında nənəmi mən bir dəqiqə qoymurdum. Onlar çox böyük tarix bilir. Bəlkə öz dövründən danış mənə. O da həmişə danışır, yorulmursan sən. Mən deyirdim ki, mən istəyirəm ki, öyrənim ki, sənin dövrün necə olub. Çünki mən səndən öyrənməsəm kimdən öyrənim? Kitabdan oxuya bilərsən, amma o effekti vermir. Çünki nənə danışanda belə daha axıcı olur, daha yadda qalan və şirin olur. Bəli. Və mən istəyirəm ki, o vaxtımız var ikən bir məsələyə toxunum. Nəsim müəllim sizə mükafat təqdim olunub bu yaxında. İstəyirəm ki, ondan biraz danışasınız bizə. Təbrik edirik. Çox sağ olun. Cənab nazir, yəni belə deyək ki, təqdim elədi. Mən özüm belə deyək 82-ci ildə bu turizm sahəsində işləyirəm. Yəni əlimdən gələn eləmişəm, yəni Azərbaycan üçün, Şəki üçün. İstəmişəm nəyəsə nail olum və bir iz bıraxım. Yəqin ki, ona görə də cənab nazir bunu qiymətləndirib, fəxri turizm adına layiq görülmüşəm. Və çox gözəl oldu ki, həmin gün mən Almaniyada kataloqa düşdüm, yəni mütəxəssis kimi. Bəli. Azərbaycandan iki nəfər və bir də mən oldum. Yəni fəxri edirəm. Biz də sizinlə fəxri edirik. Uğurlarınız davamlı olsun inşallah. Və sizin ki, belə ürəyinizdə bu vətənə, bu bölgəyə olan sevgi var. Həmişə qoy bu sevgi belə dolsun, daşsın, həmişə belə davamlı olsun. Və təbii ki, sizin yanınızda mən əminəm ki, çalışan əməkdaşlara da bu sevgi keçir və onlar da sizin yolunuzu davam etdirəcəklər. Və tamaşaçılarımıza söyləyirik ki, bugünkü bir mövzumuz biz turizmlə danışdıq və xüsusilə informasiyanın əhəmiyyətindən danışdıq ki, hər kəs bu informasiyanı ötürməyə borcludur. Çalışın ki, bu işdə sizin də əməyiniz olsun, sizin də əməyiniz keçsin. Qeyd edək ki, bugünkü qonağımız Nəsib İmaməliyev idi, Şəki Şəhər Turizm və İnformasiya Mərkəzinin direktoru idi. Sujetlərimiz olacaq. Hal-hazırda səhər xəbərlərini izləyəcəksiniz. Daha sonra isə araşdırma sujetlərimizlə sizin qarşınızda olacaq. Bizi izləməyə davam edirsiniz. Çox sağ olun. Təşəkkür edirəm.